Premium Net şirkəti müştərilərini fiber optik internetlə təmin edir. Qarşıda qoyduğu məqsədlər isə hər bir abonenti internet, TV və telefon xidməti ilə təmin etməkdir. Şirkət 15 avqust 2022-ci ildən fəaliyyət göstərir. Şirkətin direktoru Əliyeva Sevinc Ərşad qızıdır. Şirkət yarandığı gündən şəhid ailələrinə, qazilərə əlindən gələn hər bir köməyi göstərmiş. Şəhid ailələri üçün pulsuz internet qoşulması və onunla yanaşı ömürlük internet pulsuz olaraq istifadə etməyi həyata keçirir. Qazilər isə bu güzəştən 50% yararlana bilər. Şirkət hal-hazırda 3 rayonda fəaliyyət göstərir. Ən əsas xətaydə Gəncə prospektində, Kaspian xətayi, Polad Həşimov küçəsində və Əbilov küçəsində fəaliyyət göstərir. Biz hal-hazırda Xətai rayonundayıq. Premium Net şirkət tərəfindən daha bir şəhid ailəsini fiber optik internetlə təminnətsu olaraq təmin edir. Biz də İnkişaf İnternet Televiziyası olaraq fürsətdən istifadə edərək şirkət rəhbərliyinə və bütün çalışanlara öz təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. İnkişaf TV Elşən Əliyev. Salam hər vaxtınız xeyir olsun hörmətli İnkişaf TV izləyiciləri. Biz hal-hazırda Xətai rayonu Gəncə prospektindəyik. Bura gəlmək səbəbimiz bugünkü gün Premium Net şirkəti tərəfindən bizim şəhid ailəmizə həmin Premium Net şirkəti tərəfindən internet e, provayderləri bu ev üçün təmin olunmuşdur. Onu da qeyd edeyim ki, Premium Net şirkəti 9-a yaxın e, şəhid ailələrinin evlərinə internet e, internetlə təmin ediblər. Biz bu gün hazırda Xətai rayonunda yerləşən şəhid ailəmizin Evindeyiz. İstərdik ki şahidimizin bacısı Samirə xanım necə müraciət etdi? Bu haqqda məlumat versin. Salam, hər kəs salamlayıram. Premium şirkətinə biz müraciət elədik, bir şahid ailəsi olaraq. Bir neçə ailələrdən soruşdum, maraqlandım. 7-8 ailəyə köməklik göstəriblər Premium şirkəti. Sevinc xanım bir gözəl qardaşlarımız, Allah canınızı sağ eləsin. Həmin şirkətə çox təşəkkürümü bildirirəm ki, bizə bu layihəni qurduğuna görə, bizə bu təmənasız internet çəkdiyinə görə e, Sevinc xanım, Sevinc xanıma təşəkkürümü bildirirəm və onun kollektivinə də təşəkkürüm bildirirəm. Hörmətli izləyicilər, istərdim ki, Premium Net MMC şirkətinin hazırda menecerdə xanım özü təqdim edə. Mən Xəlilovan Urania Premium Net İnternet şirkətində ofis meneceri xidməti ə, vəzifəsində çalışıram. Bizim ə, internet şirkətimiz fiber optik internet ə, xətti çəkməklə məşğuldur. Şəhid ailələrinə hər zaman ə, dəstək məqsədi ilə bizə internet TV və telefon ə, xətlərinin tamamilə təmənasız şəkildə çəkiliş xidmətini göstərməkdəyik və çəkilişdən sonra da hər hansı bir problem yaranarsa internet TV və yaxud telefonda təmənasız sürətdə bərpa etmək xidmətində göstərməkdəyik və heç bir ödəniş və yaxud da bir təmnə götürülmədən hər zaman şəhid ailələrinin yanındayıq. İndiyə kimin sizin şirkət Neçə şəhid ailəsinin təşəkkül etmişdir. 9 ə, şəhid ailəsinə tamamilə təmənasız surətdə çəkiliş və aylıq ödəniş qəbul etmədən xidmət göstərmişik. Xanım, 10-cu abuneciniz olur. Şəhid ailələrinə ə, pulsuz, yəni aylıq ödəniş daxil olmadan ə, heç bir ödəniş götürülmədən xidmət göstərdiyimiz 10-cu abunədir. Neçə rayon üzrə sizin bu şirkət fəaliyyət göstərir? Hal-hazırda Xətai rayonumda Gəncə prospektində Nahimov qəsəbəsində Ə, sonra Polad Həşimov yan yəni küçəsində, Kaspian Park, Kaspian Xətayi, bir də Hərpostum binası ərazisində xidmət göstəririk. Ancaq yaxın zamanda Suraxanlı və ə, Sabunçuda da xidmətlərimiz aktiv ha, ha, olacaq. Rəndi, bəli. Çox, bəli. çox. sağ olun. İnternet İnkişaf İnternet Televiziyası olaraq başda Nahid Cavanşiroğlu olmaqla biz də bu Premium Net şirkətinin rəhbərinə öz minnətdarlığımızı bildiririk ki, bu gün e, bu günkü gün bu şəhid ailələrinə bu cür dəstək olurlar. Onda qeyd etdim ki, Prenomet şirkəti e, hal-hazırda Nizami, Xətai və Sabunçu rayonlarında fəaliyyət göstədir. Bundan sonra gələcəkdə də Suraxanı və digər rayonlarda da öz fəaliyyətlərini davam etdirəcəklər. İnkişaf TV el şənəliyib.